Dəfələrlə saxlanılsa da dərs götürməyən avtoxuligan sürücü gənclərə pis örnək olmaqda davam edir. Avtosferazın məlumatına görə qayda pozan sürücü videolarını lentə aldıraraq sosial şəbəkələrdə paylaşır. Görüntüdən aydın olduğu kimi 90 LP 154 dövlət nömrə nişanlı VAZ 2107 markalı maşının sürücüsü nəqliyyat vasitəsinə müəyyən konstruksiya dəyişikliyi edib. Belə ki, o avtomobilin ön hissəsini göyə qaldırıb və maşının şüşələrinə qara plyonka vurdurub. Hətta polis maşını ilə eyni yolu bölüşməsinə baxmayaraq, avtomobili rahat şəkildə idarə etməkdən geri qalmayıb. Qeyd edək ki, avtoş sürücünün digər qayda pozuntularına başvurduğu görüntüləri də sosial şəbəkələrdə paylaşılıb. Nərmin Əkbər, Avtosferaz. Navimax, sevdikləriniz daim yanınızda.